Şayam. Şayam ya. Salamlar. Koyma da söz laboratuvar. Salamlar. Kanalımıza hoş geldiniz. Bugün Melil hanımdan götürmeye gidiyorum. Bebişin adı. Kaçarken. Bebişin adı. Hala babasının hala babası. Aylin'di. Götürmeye gideceğim Melil. Bebişin adı Aylin'di. Aylin. Ben dışarı gelirsen. Yürek edirəm ki Ayşe hevrə. Ananı getirmeye gedirik. Ayşe getirmeye. Ayşe. Ananı salı bırakırsın. Çok güzel. Gözləmirdiniz siz məni? Ana, ana gecə də olmaz, yenə nə qopar? Nəsə? Ya. Aytan. Ayliş, Ayliş indi yaxından çəkən varam. Ya da özüm üstün çəkim. Ya. Şəkil çəkəcəm də ana. Yaxşı, Leyla, Leyla deyə deyə. Ya. Ne oldu? Uşağı yüreği bir damcı oldu. Ne inirsen? Yarattın mısın? Ha. Şayam. Ben maşını çekeyim. Maşının kirine bak. Ne yansıysa bak. Bizi, dur burada. Maşın yanı dururum. Düşmeden. Onu kimi kim sevir, ben onu götürürüm. Sen otur başına. Otur başına, ben saldıracağım. Lemanlık balacağı götürün. Yama, sen de oradan otur. Ben benim çayı saklarım. Hadi. Hadi özleri bilirler. Yumru nedir ki? Pets, yumru pets attın. Buranı belə qəşəng bəzədik. Arkadaşlarla danışıram Nazlı demişim. Nə qarsın? Nədir ki bu? Şarlar yapışdırmışam. Ad gündür. Yer boyuna. Hə? Hə, ailənin.
Ailenin. Ailenin doğum günü. Cizde ekrana çıktı. Kara cizde. Kaç kara giz. Kere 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 giz. Sen susa ne oldu? Nasıl yiyip? Ha? Nasıl yiyip yani? Kız abi. Nezi. Hı. Arda. Kanata bakalım. Yok. Şayam. Selam bile. Privet. Şayam. Privet. Şayam Madiş. Pojave. İsim yok bu. Pojave. İsim yok bu. Nasıl senin kemanı bakıyor bu? Pojave ben de ağacını yiyeyim senin. Ne geçen oldu, ne geçen oldu. Səhər üzü saat 5-də bitirdiyim tort. Amma ki, orada çəkmədim artıq. Hazırladığım ərəfədə də demək olar ki, çəkməmişəm. Bir dənə krem hazırlayanda falan bir çıqqan açmışdım videonu. Aylin. Məncə ilk dəfə üçün qəşəngdir. Ən birinci marçipanı mamamın ad günündə hazırlamışdım. Bununla da ikincidir. Sadəcə olaraq, yəni uşaq üçün olanın və tam olaraq üstü örtülü olaraq ilk dəfədir bunu hazırlayıram. Ona görə də bəncə gözəl. Aylin. Burada Aylinin çəkisini səhv eləmişəm. Onu düzəldəcəm indi. 2 kilo 400 olubdur Aylin. Mən səhvən 2 kilo 800 eləmişəm. Bugün hava yağışlıdır deyə tutqundur. Buranın da işığı elə yaxşı yanmadığına görə zəif yanır. Ona görə də biraz tutqun şəkildə çəkirəm. Qaranlıq düşür otaq. Otağın son vəziyyəti belə oldu. Çox qəşəng göründü. Ümumiyyətlə, bilmirəm, bu meyveli nəsə bu otağa çox yaraşdıram mən. İndi gələcəyinə bu buradan gedəcək. Artıq əski heç kim gəlib heç nə yazmasın. Çox xahiş edirəm. Hər kəs deyir, pis fikirlərini özünə saxlasın. Hər halda böyüklər danışıblar öz aralarında, qərar veriblər ki, bu dostdur, burada dursun. Yəni, mənim üçün fərq eləməzdi, satmaq istəyirdim. Sadəcə, mamam istəmədi satılmağını. Həqiqətən də satmağa da dəyməz, çünki həqiqətən çox gözəl mebeldir, möhkəm mebeldir, neçə illərdə istifadə olunur. Hələ də tərtəmizdir, səliqəlidir. Qırğız falan yoxdur. Sadəcə olaraq biraz oturacaq yerləri yatıbdır. Onları da ki, düzətmək olur. İnşallah, haçan ki, böyük ev nəsib olar, ya bağ evimiz olar. Fərqi yoxdur. Bunu şəxsi olaraq demirəm. Yəni, mamam dedi, qalsın. İnşallah, bəlkə bağ evimiz oldu. İmkan eləyib aldıq. Bilmək olmaz həyatdır. Onu da dəyərləndirərik. Niyə sataq ki? Ona görə də saxladıq. Stullardan 4 dənəsini qurmamışıq. İkisi buradadır, ikisi də Qaqaşgildədir. Onu elə öz evimizdə olanda hələ qurmamışdım ki, yer tutur. Komodu qurduq, içinə biraz əşyalardan yığdıq. Leylanın dolabını biraz yüngülləşdirdik. Burada Leylaşın. Leylaşın stulu kuxnadadır, yəni obrisi zaldadır. Ona görə də bu, bura boşluydu, bunu bura gətirdik. Qəşəng oldu. O da açılıb bağlanan jurnalinidir. Yəni, açılanda böyük stul olur, bağlı vəziyyətdə belə jurnalini bilərsiniz yəqin. O üstündəki şarlar falan da maşını bəzəmək üçündür, hələ bəzəməmişik. Bu divan da böyük divandır. Yerləşmədiyinə görə yarısı buradadır, yarısı qonaq otağındadır. İnşallah fikri var Elnarənin, yəni Leylanın mamasının ki,
kuna üçün, zal üçün, yəni digər böyük otaq üçün başqa divan alsınlar, onu bununla birləşdirsinlər. Yəni olduğu kimi böyük vəziyyətdə burada quraşdırmaq. İnşallah Allah arzularına çatdırsın onları da. Hər kəs istədiyini, eləmək istədiyini, almaq istədiyini, evini bəzəmək necə istəyirsə, Allah nəsib eləsin. İçində də biz. Belə. Bunlar da asmaq lazımdır, amma bilmirik hara asacaq deyə qalıblar burada. Ailəşmədik. Yandırır. Allah Allah, bu kalın bir şey eləməkdir. Tabaqıyım, tabaq. Çox alır. Şiş, yanarsan. Bunu sabah verərsən, yerəm. Söz vermirəm, ola bilər ki, yiyim mən bunu yedim. Yox. Nə olar ki? O zaman ver. Nə olar ki? Ay, ana, get. Sən də verərəm, gəl. Nə olubdu? Pişik gözü kimi gözlərin oradan şıldayır. Sən əsəbləşməyə meyilli sənə yamış. Allah yolda dedim ki, cavab çatmayacağım, götürüb qoyacağım onu. Gəldim, gördüm ki, götürüb qoydum. Qoy belə də ahat şey deyirlər. Ayca. Ata. Ay balı, nə varsan? Mənə deyir. Bu dəfə başqa idi. Böyük qız olsun burada. Tamam. Ha? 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 Ha?